Aylıq 395 manat ödəməklə mənzil sahibi ola bilərsiniz. Dəyərli müştərilərimiz, dəyərli Bestom kanal izləyiciləri, hazır 4% ipotekada olan mənzili sizlərə təqdim edirəm. Bura mənzilin eyvanıdır. Eyvan plastik pəncərə ilə bağlanıb və şkaf yığılıb. İstilik sistemi kombidir. Mənzilin mətbəxidir, genişdir, işıqlıdır. Mənzil hazır 4% ipotekadadır. Satmaq öhdəlikli mənzillərin kirayə verilməsi mexanizmi ilə alınıb. Xırdalan şəhəri Heydər Parkının yaxınlığında yerləşir. 15 mərtəbəli yeni tikili binanın 8-ci mərtəbəsində ümumi sahəsi 49 kvadrat metrdir. Bir otaqlı mənzildir. Qonaq otağı mebellə bölünərək iki otağa düzəldilib. Yataq dəsti yığılıb. Belə bir ara kəsmə ilə bölünüb. Qeyd edim ki, mənzil bəzi əşyalar qalmaqla satılır, elektronika çıxır və bir də divan çıxır. Yerdə qalan əşyalar qalmaqla kondisioner, yataq dəsti, şifoner qalmaqla satılır. Hazır 4% ipotekada da aylıq ödəniş 395 manatdır. 20 ili qalır. Bir otaqdan iki otağa düzəldilib. Rəsmi iş yeri, rəsmi əmək haqqısı olan hər bir kəs mənzilə sahib ola bilər. Sahibkarlar, vergi ödəyiciləri 4% ipoteka ilə mənzil əldə eləyə bilərlər. 20 il ödənişi qalır 395 manatdan. 15 mərtəbəli yeni tikili binanın 8-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 49 kvadrat metrdir. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün telefon nömrəmizlə əlaqə saxlamağınız xahiş olunur. Təşəkkürlər.